Salamlar hər kəsə, bütün Azərbaycan xalqını salamlayıram. Mən 5 ildir ki, ağır ürək əməliyyatı keçirmişəm. Açıq ürək əməliyyatı keçirmişəm. Və bu 5 ildə dəfələrlə icra hakimiyyətinə müraciət etmişik. Bizə sığınacaq barədə, bir köməkdarlıq barədə heç bir köməklik olunmuyub. Dəfələrlə, 5 ildir ki, gedib gəlirik. Bütün suallarımız cavabsız qalır, ancaq bir sözü işitmişik. Gedin, kimə şikayət edirsiniz, eləyin, hara yazısınız, yazın, bizim sizə veriləsi heç nəyimiz yoxdur. Nəyə görə vətəndaşı niyə təhqir edirsiniz, niyə tənqid edirsiniz? Bu nəyə görə mən hüquqlarım tapdalanır, haqqımı tələb eləyə bilmirəm. Və cənab prezidentimizə də dəfələrlə məktublar yazmışam. Məktublarına heç bir rəy bildirməyiblər. Məktub əsasında müraciət eləmişəm. Mənə qayıdıb deyiblər ki, sən kimə güvənirsən, bu məktubu yazırsan, hara yazsan, necə bəyəm, kiməsə güvənməliyəm. Dövlətimizə, prezidentimizə güvənib məktub yazıram. Siz bir köməkdarlıq eləmişsiniz. Mənim haqqımı tapdalayırlar. Dəfələrlə tənqid eləyiblər. Və bu videoda da çəkməyimdə məqsədim odur ki, cənab prezidentimizdən və xalqımdan köməkdarlıq istəyirəm. Mənim işimə baxılsın, araşdırılsın. Aksafa rayonunda öz başnalıqdır, məmur öz başnalığıdır. Nə istəyirlər, eləyirlər. Özlərinin hər şeyi var. Nə oldu, məni kimi yarımcan insana bir sığınacaq verənmədi bunlar. 60 manatda vəsait aldım, ikinci qrup 50-lərəm. 50-lərə qarşı haqsızlıq danışırlar, hüquqlarımı pozurlar, tənqid edirlər, təhqir edirlər. Xahiş edirəm prezidentimizdən və xalqımızdan və hüquq mühafizə orqanlarından mənim işimi araşdırsınlar. Mən heç nə istəmirəm, bir sığınacaq istəyirəm, mən də cavan oğlanam, ailə həyatı qurmaq istəyirəm. Və prezidentimiz icra başçısını oraya qoyub ki, xalqın, vətəndaşın problemini həll eləməyə. Niyə eləmir, nəyə görə, nə səbəbə və orada nəyə görə oturmuşsunuz? İndi bu barədə bir daha üzümü tuturam cənab prezidentimizə və xanımı Mehriban xanım Əliyevə. Mənim işimə baxın, araşdırın, öz başnalıqdır. Baxmırlar bizim işə, təhqir edirlər, tənqid edirlər, başdan ağrı edirlər. Deyirlər, get, hara müraciət edirsiniz, eləyin. Bu rayonun prezidenti bizik. Bizdən başqa heç kim yoxdur. Bu sözdən başqa heç nə eşitmirik 5 ildir. Dəfələrlə müraciət edirik. Mümkün deyil, xeyri yoxdur. Və hara gedim mən, kimə müraciət edeyim? Məcburam başımı götürüm, gedim bu dövlətdən. Məcbur edirlər da bizi, məcbur. Çünki baxmırlar, sığınacaq vermirlər. Mən çöldə qalmışam, çöldə yaşayıram. Mən bunlara layiqəm, Azərbaycan dövlətinin sərvətini qoruyub vuruşmuşam. Ağdam rayonunda evində tək oğluyam. Ağdam rayonunda ön cəbhədə xidmət eləmişəm. Vurmuşam ki, bu günüm üçün ki, mənə dövlətdən bir köməklik olmayacaq. Bir sığınacaq vermirlər, başımı gələriyəm, yaşayam. Mən də bu dövlətin vətəndaşıyam, mən də bu ölkənin oğluyam, mən də bu torpaq üçün can qoymuşam. Niyə icra məmurları haqsızlıq eləyir? Niyə baxmırlar? Niyə hüququmu, haqqımı tapdalayırlar? Nəyə görə? Bu hansı qanundadır? Niyə vətəndaşın işini, problemini həll eləmirlər? Nəyə oturublar orada bə? Amma özlərinə çatanda hər şey var, amma bizə yoxdur. Bir daha, mən bu videoda məqsədim çəkməkdə o idi ki, artıq tənqə gəlmişəm. Buradayam, baxmırlar bizim işə və xahiş edirəm prezidentimizdən mənim işimə baxılsın, nümayəndə göndərilsin, araşdırılsın. Hələ deyiləsi çox sözüm var,